Ötən gün Ələt qəsəbəsi İdris Mehdiyev küçəsində yerləşən bir mərtəbəli yaşayış sahəsində baş verən yanğın 7 ailəni evsiz qoydu. Əməkdaşımız Ruslan Eldaroğlu bugün hadisə yerində olaraq yanğının baş vermə səbəblərini araşdırmağa çalışıb. Ümumi sayısı 420 kvadrat metr olan kommunal tipli binada baş verən yanğını elə sakinlər özləri görüb. Alova müdaxilə etməyə çalışan vətəndaşlar bunun qarşısını almaqda çətinliklə üzləşiblər. Bundan sonra əraziyə yanğın söndürənlər çağırılıb və yalnız onların səyi nəticəsində alov vuram edilib. Yanğın isə qonşu evlərdən birindən qaynaqlandığı deyilir. Uşaq televizoru, nə bilim, qoşub, nəsə belə bir şey televizordan olub. Televizor yanıb, televizordan olub. Onların da valideynləri kənddə hüzürləri düşüb, hüzür yerinə gedilmiş. Hadisə ondan başlayıb, yanğın ondan başlayıb. Hadisə zamanı 7 ailənin yaşadığı binanın 350 kvadrat metr yanan konstruksiyaları, eləcə də vətəndaşlara məxsus evlərə ziyan dəyib. Binada elə evlər var ki, bütün əşyalarıyla birgə yanıb. Ziyan çox dəqiq. Həddindən artıq adam var ki, biz asfaltlarını da götürə bilməyib. Uşağını götürüb hamı çölə qaçıb. Bax, bu adamların əksəriyyəti işləmir, azar uyalım. İndi süzdür, bunu necə ödəyəcək bunlar? Böyle eşyaları hamısı yanır, nə var evin içində hamısı. Sənətlər yanıb, uşaqların sənətləri hamısı. 1900 maddə pul olub evlərdə. Başqa. Gecədən küçələrdə qaldıqlarını deyən sakinlər yerli icra orqanlarından kömək gözləyir. Amma onların iddiasına görə hələlik aidiyyatı qurumlar onlara heç bir yardım etməyib. Elə bunu nəzərə alaraq sakinlərlə birgə üz tutduq Qaradağ rayonu Ələt qəsəbə nümayəndəliyinə. Nümayəndəlikdən bildirdilər ki, rəhbərlik yanğınla bağlı icra hakimiyyətində keçirilən toplantıdadır. Odur ki, sakinlərə səbr edib nəticəni gözləmək qalır.